أمرنا فاتبع هواه وكان أمره فرطا صدق الله العلي العظيم. Əziz müminlər, əziz müminə bəzilər, özünü və tamam sizləri Allah-u Teala'nın ibadətinə, itaətinə, təqvasına dəvət edirəm. Allah Teala hamımızı imanda sabit qədər etsin. Əməllərimiz dürüst, niyyətlərimiz saf olsun inşallah. Hər bir mümin çalışmalıdır. Təqva deyilən məqama yetişə bilsin. Təqva deyilən məqama yetişmək üçün birinci növbədə hər bir kəs öz nəfsi ilə cihad etməlidir, öz nəfsini islah etməlidir, nəfsinə itaat etməməlidir ki, Allahın hökmünə itaat edə bilsin. Nəfsə itaat etmək elə bir xəstəlikdir ki, hər kəs ona tutularsa, o zaman o şəxs haqqı unudar, yalnız öz nəfsi istəklərinə itaat etmiş olur. Oxudum ayə Kəhf surəsinin 28-ci ayəsidir. Allah-u Teala buyurur ki, bizi xatırlamaqdan qəlbini qafil etdiyimiz, nəfsinin istəklərinə uyan, hər işində ifrata varan kimsəyə uyma, ona itaat etmə. Yəni, heç bir şəxs nəfsinə uyub, öz nəfsinə itaat etməməlidir. Əgər bir şəxs öz nəfsinə uyarsa, nəfsinə itaat edərsə, deməli, o şəxsi Allah Teala qafil edir. O şəxs Allahdan qafildir. Öz nəfsi istəklərini əməl edir. Hava sözünün mənası lüğətdə o deməkdir, yuxarıdan aşağı enmək. Yəni, havapərəstlik, yəni itaat etmək, nəfsə itaat etmək, Allahın bəyənmədiyi şeylərə nəfs istəyir, insan əgər ona itaat etsə, ona meyilli olarsa, deməli, havapərəstlik o insanda baş vermiş olur. Yəni, nəfsinə, nəfsi istəklərinə itaat etmiş olur. Çünki havapərəstlik, nəfsə itaat etmək o deməkdir ki, havapərəstlik öz sahibini dünyada xar edər, rüsva edər. Hər bir müsibət o insan müftəla ola bilər. Buna görə insan çalışmalıdır ki, öz nəfsi istəklərinin əksinə gedən, öz nəfsinə itaat etməyə və Allaha itaat etməyi bacarar. Əgər bir insan öz nəfsinə itaat etmiş olar, o zaman nəfs ona hakim olar. İnsanın cilovunu nəfs öz əlinə alar. Əgər nəfs insanı cilovunu əlinə almış olarsa, o həman havai nəfsdir ki, insan ona itaat etmiş olur. Bütövlükdə havai nəfs istəklərə itaat etmək o deməkdir ki, insan öz daxili istədiyinə meyilli olur, onu etmək istəyir. Bu, hər bir insanda baş verə bilər, hər bir insanın daxilində mövcuddur, hər bir insanın daxilində istəyi vardır. Hər bir insan istəyir ki, istədiyin həyata keçirsin, amma o şeylər ki, Allah onları nəhy edib, qadağan edib, əgər nəfs onlara meyilli olarsa, hər bir mömin çalışmalıdır ki, onunla mübarizə aparsın. Oxuduğum ayət-i Kəhf surəsinin 28-ci ayəsində Allah buyurdu ki, bizi xatırlamaqdan qəlbini qafil etdiyimiz, yəni o şəxslər ki, bizi xatırlayardı, onların qəlbini biz qafil etdik. Nəfsi istəklərinə uyan və hər bir işdə ifrata varan kimsəyə itaat etmir. Elə insan var ki, ifrata varır, öz nəfsi istəklərinə itaat edir. Allah buyurur, bu cür insanlara siz itaat etməyin. Havai nəfsi istəklərə itaat etməyin əlamətləri var, nişanələri var. Allah bu haqda ayətlərdə
ayələrdə, rəvayətlərdə, hədislərdə bu haqda çoxlu məlumatlar var. Çünki həvapərəstlik insanı insaniyyətlikdən uzaq edər. İnsanın düzgün idrakını əlindən alar. İnsanın əqli düşüncəsi sanki kölgə altında qalacaq, bir pərdə çəkmiş olacaq. Heç bir insan əqli düşüncəsindən düzgün istifadə edə bilməz. Çünki nəfs istəklər ona imkan verməz ki, o insan öz əqlindən, düşüncəsindən düzgün istifadə edə bilsin. Əli əleyhissalam vaxtda buyurur ki, ta'atul hava tufsidul əql. Havayı nəfsə itaat etmək əqli aradan aparar. Bir insan əgər öz nəfsi istəklərinə itaat edərsə, o şəxsin əqli aradan gedər. Artıq o insan əqlinə itaat edə bilməz. Eyni zamanda hər bir rəvayətdə nəfsi istəklərin ardınca getmək, ona itaat etmək qadağan edilir. Çünki bunlar, əgər bir insan nəfsinə itaat edərsə, bir neçə nişanələr, əlamətlər o şəxslərdə olar. Biri ondan ibarət olacaq ki, bir insan əgər nəfsi istəklərinə, yəni havayı nəfsinə itaat edərsə, o insanda zülüm və ədalətsizlik olur. Yəni zalim və ədalətsizliyin sifəti onda olur. Çünki zülüm və ədalətsizlik havayı nəfsin mənşəidir. Allah vaxtda Quranda buyurur ki, فَلَا تَتَّبِعُوا الْحَوَى أَنْ تَعْدِلُوا وَإِنْ تَلْوُوا أَوْ تَعْرِضُوا فَإِنَّ اللَّهَ كَانَ بِمَا تَعْمَلُونَ خَبِيرًا. İsra surəsinin 135-ci ayəsində Allah Teala buyurur ki, nəfsinizin istəyinə uyub, haqdan üz çevirmə. Bir insan ki, əgər nəfsinə uysa, o insan haqdan üz çevirir. Allah da buyurur ki, nəfsinizə uyub, haqdan üz çevirməyin. Əgər dilinizi əyib üssəniz və ya doğru şəhadət verməkdən boyun qazırsanız, bilin ki, Allah Teala etdiyiniz işlərdən xəbərdardır. Haqqı heç zaman heç insan gizlədə bilməz. İnsan haqqı deməlidir, haqqa şəhadət verməlidir. Əgər haqqı gizlədirsinizsə, Allah Quranda buyurur ki, Allah hər bir şeyə agahdır, hər şeydən xəbərdardır. Çünki bu ayədə havayı nəfsi zülmün və sifəmin çeşməsi adlandırılır. İkinci, havayı nəfsin ardınca getmək insanı azınlığa aparacaq, zəlalata aparacaq, uçuruma aparacaq. Allah Teala Qur'an-ı Kerimdə bu haqda yenə buyurur. Ya Davud, inna ce'alnâke halifeten fil arz, fahkum beynən nâsı bil haqq və la tettebi'ul hava, feyzulluke en sebilillah. Sad surəsinin 26-cı ayəsində Allah buyurur. Ya Davud, Davud Peyğəmbərə xitab edir. Biz səni yer üzündə xəlifə və yaxud əvvəlki Peyğəmbərlərə xəlaf etdik. Yer üzündə sən xəlifəsən. Buna görə də insanlarla ədalətli davran. İnsanlar arasında ədalətlə hökm ver. Nəfsindən gələn istəklərə uyma. Yoxsa onlar səni Allah yolundan sapındırar. Yəni bir insan öz nəfsinə uysa, nəfs onu Allah yolundan çıxaracaq və o insan azmışlardan olacaq. Bu ayə-i şərifədə Allah Teala Davud Peyğəmbərə dediyi sözü bəyan edir ki, ey Davud, indi ki Allahın lütfi sənə oldu, Allahın lütfi sənə şamil oldu, zəmiyyət arasında haqq ilə hökm et, öz nəfsinə uyma.
Çünki havai nəfs çox təhlükəli bir hakimdir. Əgər insanda hakim olsa, çox təhlükəlidir. Havai nəfsdən özünü qoru. Çünki havai nəfs hakimi düzgün hökm verməkdən uzaqlaşdırar. Bir insan öz nəfsi istəklərinə uyarsa, heç zaman düzgün hökm verməz. Çünki havai nəfs onu düzgün hökm verməkdən uzaqlaşdırır. Allah da bu ayədə Davud Peyğəmbərə xitaban verir ki, öz nəfsinə uyma, insanlarla ədalətli ol. Çünki havai nəfs səbəb olan insanın ədalətsiz olmalıdır. Üçüncü nişanələrdən biri ondan ibarətdir ki, havai nəfs insanın inkişafına, tərəqqisinə mane olar. İnsan öz nəfsinə itaat edərsə, heç zaman da inkişaf ola bilməz, heç zaman yüksələ bilməz. Allah bu hafta Qur'an-ı Kerimdə buyurur, وَلَوْ شَيْنَ لَنَفَعْنَاهُ بِهَا وَلَكِنَّهُ أَخْلَدَ إِلَى الْأَرْضِ وَاتَّبَعَ هَوَاهُ Ərəf surəsinin 172-ci ayəsində buyurur ki, əgər biz istəsəydik, onu həmin ayələrlə uzaldardıq. Lakin o yerə, dünyaya meyilli oldu, meyil etdi, nəfsinin istəklərinə uydu. Ayə-i şərifədən məlum olur ki, zahir mənası ki, əgər Allah bir insanı istəsə onu uzaldar, amma insan ki, dünyaya meyilli olur, o zaman Allah'la rabitəsi üçün, ünsiyyəti üçün. Bu ayə-i şərifə Bəl'əm ibn Bağur haqqından nazil olur. Bəl'əm ibn Bağur, Hz. Musa Peyğəmbərin zamanasında bir şəxsidir ki, çox savadlı, çox ibadət edən, hətta Allah Taala'nın gözəl adlarından bir neçəsini bilirdi. Amma elmi qoydu öz nəfsinə itaat etdi. Hz. Musa'dan qorxan cəmaət gedib ona yalvardılar ki, Musa Peyğəmbərə bəddua et. Yəni, qarış et, Musa Peyğəmbər bura gəlib çıxmasın. Hərçənd özü razılaşmadan onun zövcəsinə dünya malından verdilər, bəlbəzə verdilər, zinət verdilər. Xülasə, Bəl'əm ibn Bağur dünya malına aldandı və Hz. Musa Peyğəmbərə bəddua etdi, yəni nifrin etdi. Ona görə bu ayə nazil oldu ki, bir insan ki, əgər dünyaya meyilli olarsa, heç zaman ona tərəqqi ola bilməz, heç zaman elindən ucala bilməz. İmam Bağır Aleyhisselam buyurur ki, bu ayə Bəl'əm haqqındadır, lakin bütün o simada olan şəxslərin hamısına aiddir. Əgər bir insan nəfsi istəklərini Allahın hökmündən irəli qabağa salarsa, deməli bu ayə onların hamısına şamil olacaq. O insanda heç zaman inkişaf ola bilməz. Dördüncü, havai nəfsə tabi olmaq, itaat etmək insanın idrakini aradan aparar. Allah vaxtı yenə Qur'anda buyurur ki, أَفَرَأَيْتَ مَنِ اتَّخَذَ إِلَٰهُ هَوَاهُ وَأَضَلَّهُ اللَّهُ عَلَىٰ عِلْمٍ وَخَتَمَ عَلَىٰ سَمْعِهِ وَقَلْبِهِ وَجَعَلَ عَلَىٰ بَصَرِهِ غِشَاوَةً فَمَنْ يَهْدِيهِ مِنْ بَعْدِ اللَّهِ أَفَلَا تَذَكَّرُونَ Cəsiyə surəsinin 23-cü ayəsində Allah buyurur, ya Peyğəmbər, Peyğəmbərə xitab edir. Nəfsini özünə tanrı edən və Allahın bilərəkdən yoldan çıxartdığı qulağını, qəlbini mühürlədiyi şəxsi, gözünə də pərdə çəkdiyi şəxsi gördünmü? Onları Allahdan başqa kim doğru yola hidayət edə bilər? Əgər bir insanın Allah bəsirət gözün kör edər, qulağın kar edər, eyni zamanda gözünə pərdə çəkər, Allahdan başqa heç kəs onu haqq yola yönəldə bilməz. Çünki bir insan əgər həqiqətən düşünsə, onun haqqı başa düşsə, onda idrak güclü olacaq. Yox, əgər havai nəfs, yəni nəfs istəklər ona güc gələrsə, heç zamanda dərk etmək, idrak qüvvəsi ola bilməz.
Əgər insan haqqı bilə-bilə küfrə daxil olarsa, eyni zamanda haqqı bilməyən, zahir bir şəxsin küfrə daxil olmasından onun cəzası çox olar. Çünki alim ilə, bilən adamla, alimlə zahilin məsuliyyəti eyni ola bilməz. Bilən insanın məsuliyyəti bilmən insanlardan daha çox olacaq. İnsanı tohiddən uzaq edən səbəblərdən biri də havai nəfs insan tohiddən uzaq olur. Hədisdə buyurulur, Əleyhisselam ki, əbqazı ilahin ubidə fil ərzil həva, yer üzündə Allah Taalanı ən çox qəzəbləndirən şəxs nəfsinə itaat edən şəxsdir. Allahı ən çox qəzəbləndirən nəfsinə itaat edən kəsdir. Çünki havai nəfs elə bir xəstəlikdir ki, insan heç zaman heç şeyi dərk edə bilmir. Hətta insan o dərəcəyə çıxarır ki, insan şirkə daxil olur. Allah ilə o şəxsin arasında bir pərdə əmələ gəlir. İnsanın dərnəkəsi örtülür. Aşkar olan şeylər insan görə bilmir. 5-ci, havai pərəstlik, yəni nəfsə itaat edən şəxs heç zaman haqqa itaat etməz. Haqqa itaat etməklə ziddiyyət təşkil edir. Allah da yine Kur'an'da buyurur ki وَلَوِ اتَّبَعَ الْحَقُّ أَهْوَاءَهُمْ لَفَسَدَتِ السَّمَاوَاتُ وَالْأَرْضُ وَمَنْ فِيهِنَّ Mü'minun surasının 81. ayəsində Allah buyurur ki, əgər haqq, Kur'an onların nəfslərinin istəklərinə tabi olsaydı, göylər, yer, onlarda olanlar, bütün məxluqatlar körlənib gedərdi. Aləm bir-birinə qarışardı, nizam pozulardı, fəsadlar baş verərdi. Əgər haqq batıla tabi olsaydı, haqq nəfs istəklərə tabi olsaydı. Amma görək, nəfs istəklərə haqqın tabi olması nə üçün nizamı pozulur? İnsanların çünki arzu və istəklər eyni deyil. Hər bir insanın arzu istəyi müxtəlifdir. İki insanı danıştırsam, onların istəyi, arzuları bir-birinə ziddiyyət təşkil edir. Eyni ola bilməz. Hər bir insan öz istədiyini Allahdan istəyir, qəlbindən nə qədər onu istəyir. Eyni bir şəxs, biri məsələn belə havada, isti havanı istəyir, biri soyuq havanı istəyir. Yəni insanların qəlbində olan istəklər eyni ola bilməz. Əgər hamısına haqq itaat etsə, o zaman yerində fəsad olacaq, nizam pozulacaq. Allah nə istəyirsə olmalıdır. İnsanların istəyinə bir şey vermədilər. Hər bir insan öz istədiyinə, öz nəfsinin istəyindən mübarizə aparmalıdır. Çünki nəfs insanı qadağan olmuş şeylərə meyilli edir. Bu haqda hədislər də var. Əqiyyətlərdən, imamlarımızdan da hədislər var ki, Əleyhisselam buyurur ki, havai nəfs fitnələrin mənbəyidir. Buyurur ki, əvvəlil həva fitnətin və axırın mühnə. Havai nəfsin, yəni nəfsə itaat etməyin əvvəli fitnədir, axırı isə mühnət, əzab, əziyyət. İkincisi, havai nəfs, nəfsə itaat etmək insanları subuta aparacaq. Əleyhisselam buyurur ki, taatül həva tərədda. Havai nəfsə itaat etmək halakətdir. Havai nəfs insanları xar edər, insanları alçaldar. Əleyhisselam vaxtı buyurur ki, hər kəs ki, havai nəfsə itaat etsə, onun gözü kör, qulağı kar olacaq və azmış şəkildə qalmış olacaq. Havai nəfs Allah ilə məxluq arasında bir pərdədir. Allah ilə məxluq arasında sanki bir pərdədir. Məxluq öz xalığını görə bilmir. İmam Sadiq Aleyhisselam buyurur ki, Allah və bəndə arasında havai nəfs qədər təhlükəli, qorxulu bir maniyə yoxdur. Allah ilə bəndəsi arasında ən təhlükəli maniyə havai nəfs, yəni nəfs istəklərə itaat etməkdir. Əleyhisselam buyurur ki,
səbəb-ı fəsadı dinil həva, havai nəfs dinin fəsada düşməsinə səbəb olar. Havai nəfs ahirəti satmağa səbəb olar. Çünki bir insanın havai nəfsə itaat edərsə, o şəxs haqqa itaat etməz, o zaman dinini satmış olacaq. Yenə Əleyhisselam buyurur ki, mən ətta'a havahu ba'al ahirətəhu bir dünya. Havai nəfsə itaat edən kəs ahirətini dünyaya satmış olur. Buna görə ayələr, Qur'anda gələn ayələr, imamlardan gələn hədislər, peyğəmbərdən gələn hədislər, hər bir şəxsi öz nəfsi istəklərə itaat etməyi qadağan edir. Yəni, nəfsə itaat etməyin. Nəfsə itaat etmək, haqdan üz döndərmək deməkdir. İnsan haqqa itaat edə bilməz. Bir insanın nəfsi istəyənləri hər şeyin arzu edərsə, o zaman insan halal haram bilməz. Çünki nəfs elə bir şeydir ki, insanları harama meyillidir, harama yönəldir. Bir insan da haram arzuya gedərsə, o zaman heç zaman halalın arzuya getməz, halalı sevməz. Allah tamam böyle İzzetine Celal Allah Teala hamımızı havai nəfs xəstəlikdən uzaq eləsin. Allah Teala şeytanın nəsvəsəsimizlərdən uzaq eləsin inşallah. Hamımızın qəlbimizi Allah Teala saf və ixlaslı etsin inşallah. Bismillahirrahmanirrahim. Qul huvəllahu əhəd Allahus səməd. Ləm yelid və ləm yulad və ləm yəkun ləhu kufuvan əhəd. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve tabibi nufusina ve şefii dunubina afzalul evvelin ve eşraful gâfirin ve khâtamul nebiyyin Ebil Qasimi Muhammed. Allah-u Teala Naziat Surasının 40 ve 41. ayələrində buyurur ki, amma kim qiyamət günü Rəbbinin huzurunda durmaqdan qorxmuş və nəfsinə istəyini, şəhvəti qadağan etmişsə, həqiqətən onun yeri, onun yurdu cənnətdir. Hər kəs yaşayan zaman qiyamətin qorxusundan, Allahın huzurunda qalmaqdan qorxub günah etmirsə, nəfsin istəklərini nəfsin istəklərinə itaat etmirsə, qadağan olunmuşlara meyilli deyilsə, bu cür insanların yeri cənnətdir. Çünki nəfsi istəkləri ilə mübarizə aparmağın yolları çoxdur. Əgər bir insan istəsə ki, nəfsinin istəkləri ilə mübarizə aparsın, bunun yolları çoxdur. Bəzi rivayətçilərin dediyinə görə, əgər bir şəxs nəfsi istəklərə arxa çevirərsə, nəfs onu aldatmaqdansa, o öz nəfsini aldatmış olur. Getdikcə nəfsi istəklərini özündən uzaqlaşdırar. Əql və düşüncə nəfsə hakim olur. Əgər əql və düşüncə nəfsə hakim olarsa, o zaman heç şəxs öz nəfsi istəklərinə aldanmaz. İslam Peyğəmbəri buyurur ki, Cahilü əhvâəkum, təmliku ənfusakum. Öz nəfsinizlə mübarizə aparın ki, ta öz nəfsinizə sahib olasınız. Əgər nəfsinizlə mübarizə aparmasınız, heç zaman nəfsinizə sahib ola bilməzsiniz. Nəfsə malik olmaq, onun çilovunu ələ almaq, o zaman insan nəfsinin qarşısını almış olacaq.
nəfsə itaat etməyin qarşısını ala bilər. Allah Teala Quran-ı Kerimdə oxuduğum ayədə buyurdu ki, Naziyyat surasının 41-ci ayəsində hər kim qiyamət günü Rəbbinin huzurunda durmaqdan qorxmuş olsa, o zaman nəfsi istəklərinə əməl etməz. Belə insanların yeri cənnətdir. Bu ayədən məqsəd Allah Teala bəndələrin qarşısına iki şərt olur. Şərtin biri ondan ibarətdir ki, hər bir mümin, hər bir bəndə Allahın məqamını bilməlidir. Allahın məqamını tanımalıdır. İkinci, öz havai nəfsi ilə, yəni nəfsi istəkləri ilə mübarizə aparmalıdır və nəfsi istəklərinə qələbə çalmalıdır. Əgər bu iki şey insan bacararsa, deməli o insan Allahın öz gözəl bəndələrini xəlq etmiş cənnətə nail ola bilər. Çünki bütün günahların kökü havai nəfsə bağlıdır, yəni nəfsi istəklərə bağlıdır. Çünki bu ayə əsasən nəfsə qələbə çalmaq üçün gərək insan Allahdan qorxar. Bu ayənin təfsirində İmam Sadiq əleyhissalam buyurur ki, əgər bir şəxs bilə ki, Allah onu görür, hər nə danışırsa Allah eşidir, hər nə iş görürsə, istər yaxşı iş olsun, istər pis iş olsun, Allah'a agahdır. O zaman o şəxs Allahdan qorxar, öz nəfsi istəklərinin ardınca getməz. Özünü nəfsi istəklərdən qoruyacaq. Əgər həqiqətən belə olarsa, insan bilə həqiqətən, mən hər nə edirəm, Allah mənim əməllərimdən xəbərdardır. O zaman o şəxs öz nəfsinə itaat etməz. Allahın məqamını, ədalətini, əzəmətini əgər insan düzgün dərk edərsə, həmişə o insan öz havai nəfsinə qalib gələcək və öz havai nəfsini məğlub edəcək. Havai nəfslə mübarizə aparmaq, cihad etmə haqqında, əhmiyyəti haqqında İslam Peyğəmbəri buyurur ki, Allah Teala 6 şeyə and içərək deyir, əzəmətimə, cəlalıma, uzalığıma, məqamımın böyüklüyünə and olsun ki, hər şəxs mənim istəklərimi nəfsin istəklərindən qabağa salsa, ona 5 əlamət verərəm, 5 nişana verərəm. Bir ondan ibarətdir ki, onun qəlbində ehtiyatsızlığı qərar verərəm. O insan daim özünü varlı hesab edər. Heç kimə ehtiyacı olmaz. İkinci, həmişə ahirət işlərinə əhmiyyət verən qərar verərəm. O şəxsin qəlbinə elə edərəm ki, daimi ahirət işləri haqqında düşünər. Üçüncü, göylər və yer onun ruzusunu təmin edir. Şəxs ki, öz nəfsi istəklərinə mübarizə aparsa, Allahın əmrini qabağa salsa, Allah bu nişanələr onda olacaq. Göylər və yer o şəxsin ruzusunu təmin edir. Dördüncü, o şəxsin qazancı hər nə qədər olursa olsun, onun yaşayışına kifayət edər. Beşinci, Allah buyurur ki, bütün malının alıcısı mən özüm olam. Yəni, hər nə ibadət edir, o ibadətini, o etdiyi ehsanatının hər nə edirsə etsin, onun alıcısı mən özüm olam. Allah bu qədər nəfsi ilə mübarizə edən şəxslərə ehtimal göstərir. Havai nəfs elə bir mübarizə aparmaq lazımdır ki, insan bir daha ona itaat etməsin. Elə bir ona qələbə salmalıdır ki, heç zaman ona aldanmasın. Onun bir neçə yolları var. Biri ondan ibarətdir ki, əgər bir şəxs ölümü yaddan çıxartmazsa,
ölüm o şəxsin yadında olsa, heç zaman havai nəfsə tabi olmaz. İmam Sadiq Aleyhisselam buyurur ki, ölümü yada salmaq nəfsi istəkləri öldürər və qəflətin kökünü kəsər. İlahi bəndləri insanın qəlbində qüvvətləndirər və o şəxsin itaətini asanlaşdıracaq. Əgər insan ölüm haqqında Qur'anda olan ayələrə diqqət edirsə, o zaman mütləq öz nəfsi istəklərin aradan aparacaq, heç zaman nəfsi istəklərinə itaat edilməz. Allah Teala Al-İmran surəsinin 185-ci ayəsində buyurur ki, Kullu nəfsin zaiqətul mavt, hər bir kəs, hər bir canlı ölümü dadacaq. Əgər insan bizdə həqiqətən dünyaya gələn insan dünyadan getməlidir, mənim axırım ölümdür, heç zaman öz nəfsi istəklərinə itaat edilməz. Bu ayə, bu ibarə Quranın 3 ayəsindədir. Al-İmran surəsinin 85, Ənbiya surəsinin 35 və Ənkəbut surəsinin 57-ci ayəsidir ki, Allah Teala ölüm haqqında bəndələrinə məlumat verir. Əgər insanlar buna diqqət etirsələr, o zaman heç zaman nəfsinə itaat etməz. Çünki ölüm ümumi bir qanundur. Hamıya şahiddir. Heç kim istisna olunmur. Dünya mükafat yeri deyil, insan dünyada mükafat için yaşasın. Düz insanlar var dünyada mükafat alır ama həqiqi, əsl mükafatın yeri qiyamət və axirətdir. Yəni insan bu dünyada çalışmalıdır ki, öz mükafatını Allah'tan alsın. Yəni kiməsə əl alar, rüşvət alar, nəfs o rüşvət apara, buna insan heç nəyə nail ola bilməz, bu dünyada qalacaq və onun əzabını o dünyada görəcək. Amma elə bir əməl etməlidir ki, bu dünyada onun mükafatını Allah Teala axirətdə qiyamət o şəxsə versin. İkinci, nəfslə mübarizə aparmaq yollarından biri də budur ki, insanlara elm olmalıdır, elmdən xəbərdar olmalıdırlar. Aleyhisselam buyurur ki, qatülü həvəkə min ilmik və qəzəbikə min ilmik. Elm və biliciliklə havai nəfslə mübarizə aparın, havai nəfsi öldürün və səbirlə, elmlə, qəzəbinizlə mübarizə aparın. İnsan yalnız elmlə öz nəfsi istəklərinə qalib gələcək, amma səbirlə, elmlə öz qəzəbinə qalib gələcək. Çünki nəfsi istəklər insanların başına hər tür fəsadlar asar. Amma insan elmlə o nəfsi istəklərin qarşısına alacaq, elm öz sahibinə kömək olar ki, nəfsi istəklərinə qələbə salsın. Çünki nəfsi istəklərin arca getmək nadanlıqdır. İslam Peyğəmbəri buyurur ki, ağılsız axmaq o şəxsdir ki, öz nəfsinə itaat edər, Allah'tan da cənnət istəyir. Öz nəfsinin ardınca gedər, nəfsinə itaat edər, sonra da Allah məni cənnət əhl edir. İmam Sadiq Aleyhisselam buyurur ki, rivayətlərin birində havapərəst insanların nişanələrinə işarə edərək buyurur, havapərəst əqlin düşmənidir. Çünki öz nəfsi istəklərinə bir şəxs itaat edərsə, o itaat etmək onun əqlinin düşmənidir. Haqqı o şəxs müxalif olur. Heç zaman havapərəst insan haqqı sevməz. Daimi batil ilə yoldaş olar. Və nəfsi istəklərini gücləndirər ki, həmişə şəhvətə meyilli olacaq. Çünki həvəsin 4 kökü var. Biri ondan ibarətdir ki, havai həvəs, yəni öz istəklərinə meyilli olan şəxs daimi haram yeməyə meyilli olar. Vacibatdan, Allahın vacib buyurdularından xəbərsiz olar. Peyğəmbərin sünnəsinə əməl etməz, daimi ləv işlərlə məşğul, yəni eş işrət ilə məşğul olur. Belə bir insanlar öz nəfsinə itaat etmiş olarlar. Quran-ı Kərim çoxlu ayələr
əqlə və düşüncəyə dəvət edir. Eyni zamanda hədislərdə də çoxlu hədislər var, insanları əqlə və düşüncəyə dəvət edir. Əleyhisselam buyurur ki, bizim əqlimiz, bizim fikirlərimizin rəhbəridir. Fikirlərimizi, düşüncələrimizi yalnız əqlimiz idarə edir. Bizim fikirlərimiz, bizim qəlblərimizin rəhbəridir. Bizim qəlblərimiz, bizim hisslərimizin rəhbəridir. Bizim hisslərimiz, bizim əzalarımızın rəhbəridir. Yəni, heç bir əzalarımız, heç bir fikirlərimiz, heç bir hissimiz öz başına deyil, idarə olunur. Bunların hamısının başında duran insanın əqlidir. Əql hakim olarsa, heç zaman insan öz havayı nəfsin arza getirməz. Dördüncü, insan gərək davamlı olaraq nəfsi ilə mübarizə aparsın. Yəni, fasilə verməsin. Əgər havayı nəfs insanda qüdrətlənsə, güc toplasa, bütün hökmü əlinə alacaq və istədiyi yola, istədiyi istiqamət insanı yönəldəcək. Çünki havayı nəfs insanda hakimdir. Əleyhisselam buyurur ki, havayı nəfs sənin ən böyük düşmənindir. Onu məğlub etməsən, o səni məğlub edər. Hər bir insan, Həzrət Əleyhisselam bu hədisinə diqqət edirsin. Havayı nəfs hər bir kəsin ən böyük düşmənidir. Əgər biz havayı nəfsi, yəni nəfsi istəklərimizi məğlub etməsək, nəfsi istəklərimizi məğlub edəcək. Əgər məğlub olandan sonra artıq biz ahirətimizi satmış olaraq. İmam Baqir Aleyhisselam buyurur ki, cihaddan, yəni cihad etməkdən fəzilətli bir əməl yoxdur. Ən gözəl əməl cihaddır. Havayı nəfslə olunan cihad bütün cihadlardan fəzilətlidir. İnsan əgər öz nəfslə cihad aparsa, bütün cihadlardan bu fəzilətli olacaq. Buna görə hər bir mömin, hər bir müsəlman öz qəlbi istəkləri ilə, yəni öz nəfsinin istəkləri ilə qarşı mübarizə aparmalıdır. Daimi haqqı, Allahın hökmünü öz istəklərindən qabağa salmalıdır ki, heç zaman məğlub olmasın və heç zaman ahirətini dünyaya satmasın. Allah Teala'nın rəqq izzətinə, cəlal Allah Teala hamımızın ahirəti mübah eləsin. Allah Teala Peyğəmbər qarşısında bizləri başqıca eləsin. Allah Teala bütün dünyadan gedələrinizə rəhmət eləsin. Xəstələrdə Allah Teala şəfa versin. Hər bir şəxsin Allah Teala arzusu, müşkülün həll eləsin inşallah. Bismillahirrahmanirrahim.